Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. ARB TV-nin efirində bu həftənin ilk əsas xəbər buraxılışında xoş gördük sizləri. Bugün də sizə bir-birindən fərqli və maraqlı xəbərlər təqdim edəcəm. Bunların hansı xəbərlər olduğunu bilmək istəyirsinizsə, ekranlara yaxın əyləşin və ənənəvi olaraq qısa xəbər başlıqlarına nəzər salın. Azərbaycan ərazilərinin işğal altında saxlanması heç zaman Ermənistanın güdüyü siyasi nəticələri verə bilməz. Rəsmi Yerevan bunu dərk etməlidir. Xarici İşlər Nazirliyi Zəngilanın işğalının il dönümü ilə bağlı bəyanat yaydı. Daha bir siyasətçi meydanı tərk edir. Dəmir lideridən sonra dünya siyasətinə öz xətti ilə damğa vuran bu xanım 18 illik karyerasına nöqtə qoyur. 95 illik Cümhuriyyətin şah əsəri, dünyanın ən böyük hava limanlarından biri İstanbulda açıldı. İlk uçuş cədvəlində Bakıda var. Canlı yayında desantçının döydüyü NTV telekanalının tanınmış jurnalisti özünü öldürdü. Məhəllə arasının daxili qaydaları. Maşınımızın piyadası xarab olur. Bura girənlərin maşınları dağılır. Kişilərin çoxunun bu haqlarından xəbəri belə yoxdur. Qanun hər bir ailə başçısına 10 günlük əlavə məzuniyyət nəzərdə tutur. Təfərrüatlar birazdan. Sumqayıtda əllərində silah it ovuna çıxanlar bu şəxslərin axtarışına başlanıldı. Havaya qalxdıqdan 13 dəqiqə sonra yoxa çıxdı. 189 sərnişinlə radardan itən təyyarədə Azərbaycan vətəndaşlarının olması ilə bağlı suala nazirlik rəsmi cavab verdi. Qara qutu axtarılır. Yatan növbətçi hazırda bağlıdır. Halbuki üzərində açıqdır yazılıb. 7-24-ün tələbləri niyə pozulur? Sevgi dastanları bugün də yazılır. Sadə vətəndaşla evlənən Şahzadə titulundan məhrum edildi. Prezident İlham Əliyev və birinci xanımı Mehriban Əliyeva bugün Şəkiyə səfər çərçivəsində bir sıra sosial obyektlərin açılışında iştirak ediblər. Dövlət başçısının Şəkiyə səfəri çərçivəsində Asan xidmətin tabeliyində olan Ailə Biznesinə Asan Dəstək, Abad Publik Hüquqi Şəxsin Şəxsi Keramika və Tətbiqi Sənət Mərkəzinin binası təmirdən sonra istifadəyə verilib. 19-cu əsrin sonlarında tikilən bina kazarma kimi istifadə olunub. Baxımsız və qəzalı şəraitdə olan həmin bina Paşa Holdingin dəstəyi ilə yenidən qurulub. Mərkəz müasir avadanlıqla təchiz edilib. Bir sözlə, mərkəzdə keramika və tətbiqi sənətlə məşğul olanlar üçün hər cür şərait yaradılıb. Mərkəzdə istehsal olunan məhsulların satışı da təşkil olunacaq. Ümumilikdə burada 40-a dək vətəndaş daimi işlə təmin ediləcək. Şəki Asan Həyat Kompleksinin açılışı da keçirilib. Bu kompleks Şəki, Qax, Zaqatala, Balakən və Oğuz rayonlarında qeydiyyatda olan ümumilikdə 510 mindən çox vətəndaşa xidmət göstərəcək. Şəki Asan Həyat Kompleksində 11 dövlət orqanı, həmçinin özəl şirkət və müəssisələr ümumilikdə 300-dən çox xidmət həyata keçirəcək. Kompleksdə çalışacaq əməkdaşların sayı 190, könüllülərin sayı isə 50 nəfərdir. Şəki Asan Həyat Kompleksində Asan Xidmət Mərkəzi ilə yanaşı ictimai iaşə obyektlərinin istifadəyə verilməsi də nəzərdə tutulur. Belə ki, vətəndaşlar operativ və güləriz xidmətlə yanaşı bu kompleksin istirahət və əyləncə imkanlarından da istifadə edə biləcəklər. Kompleks vətəndaş rahatlığı üçün həyat standartlarının yaxşılaşdırılmasına xidmət edən müxtəlif həlləri əhatə edir. Agentliyin layihəsi olan Asan Peşə Mərkəzi də istifadəyə verilib. Prezident İlham Əliyev mərkəzdə innovativ yeniliklərlə tanış olub. Bildirilib ki, İGİT xidməti sərhəd buraxılış məntəqələrində ölkəyə gələn və ölkəni tərk edən şəxslərin sərhəd keçidinin sürətləndirilməsi və prosesin avtomatlaşdırılmasını təmin edir. Dövlət başçısına Asan viza sistemindəki yeniliklər də təqdim olundu. Təqdimat Asan viza sisteminin hava limanlarında tətbiqi ilə bağlı məlumatı özündə əks etdirir. Bu sistem eyni zamanda xarici ölkədə olarkən baş verə biləcək hər hansı maddi itki və vətəndaşın səhhətində yaranan problemin aradan qaldırılmasını və xərcləri sığorta şirkətinin ödənilməsini təmin edəcək. Səfər çərçivəsində Şəki-Kiş avtomobil yolunun açılışı da olub. Yolun uzunluğu 7,2 kilometrdir. Layihəyə uyğun olaraq 7 metr enində yol əsası və 2 metr enində çiyinlər də daxil olmaqla yeni salınan yol yatağının eni 12 metrdir. Yol boyunca müxtəlif diametrli su ötürücü borular tikilib, zəruri yerlərdə yol nişanları quraşdırılıb. Yol cizgi və yol göstərici xətlər çəkilib, avtobus dayanacaqları tikilib. Prezidentin sərəncamına uyğun olaraq Kiş çay üzərində körpünün bərpası işləri də aparılıb. Yeni inşa edilən körpünün uzunluğu 88,2 metr, hərəkət hissəsinin eni 8 metrdir.
Şəkidə Bayraq Muzeyinin də açılışı olub. Muzeyin eksponatları arasında Azərbaycan Xalq Cümhuriyyəti, Azərbaycan SSR və müstəqillik dövrünə aid konstitusiyalar, geriblər, bayraqlar, poçt markaları, orden və medallar sərgilənir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şəkidə inşa olunan Heydər Əliyev mərkəzinin açılışında da iştirak ediblər. Orijinal layihə əsasında yeni tikilən Heydər Əliyev mərkəzi ümummilli liderin xatirəsinə dərin ehtiramın parlaq nümunəsidir. Sahəsi 3700 kvadrat metr olan Heydər Əliyev mərkəzində müxtəlif tədbirlərin keçirilməsi üçün böyük akt zalı yaradılıb. Prezident İlham Əliyev Qax və Şəki rayonlarında səfərdən sonra bir neçə sərəncam imzalayıb. Sərəncamlara əsasən Şəkidə əhalinin mənzili məişət şəraitinin yaxşılaşdırılmasına məqsədi ilə 48 mənzilli yaşayış binasının tikintisi üçün 3 milyon manat ayrılıb. Dövlət başçısı Şəkidə yeni məktəb binasının tikintisi üçün 1 milyon manat ayrılması barədə sərəncam imzalayıb. Bundan başqa Prezident İlham Əliyevin digər sərəncamları ilə Qaxın Əlibəyli kəndində yeni ümumi təhsil məktəb binasının tikintisinə 1 milyon manat vəsait ayrılıb. Ölkə başçısının Qaxda əhalinin mənzili məişət şəraitinin yaxşılaşdırılmasına da tədbirlər haqqında sərəncamı ilə isə büdcədən 3 milyon manatın ayrılması nəzərdə tutulur. Əziz tamaşaçılar, artıq 25 ildir ki, Zəngilansızıq. Zəngilan rayonu 25 il bundan öncə bugünü Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilib. Zəngilanlılar 67 gün tam mühasirə şəraitində ermənilərlə vuruşublar. Rayon əhalisi 235 şəhid və itkin verib. Ermənilərin Zəngilanla bağlı planları burada 2-ci Xocalı faciəsini törətmək olub. Ərazisi 707 kvadrat kilometr olan Zəngilan rayonu işğal olunanda əhalisi 35600 nəfər olub. Xarici İşlər Nazirliyi işğalın 25-ci il dönümü ilə bağlı bəyanat yayıb. Bildirilir ki, rəsmi İrəvan dərk etməlidir ki, Azərbaycan ərazilərinin işğal altında saxlanması heç zaman Ermənistanın güddüyü siyasi nəticələri verə bilməz. Türkiyə, Azərbaycan və Gürcüstan hər üç dövlətin suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına qarşılıqlı hörmət və qəti dəstəyə bir daha bəyan edir. Bu barədə üç ölkənin Xarici İşlər Nazirlərinin İstanbulda keçirilən görüşündən sonra qəbul edilən bəyannamədə deyilir. Tərəflər bu xüsusda fiziki və hüquqi şəxslərin fəaliyyətlərinin bu prinsiplərə tam uyğun olması barədə razılığa gəliblər. Türkiyə, Azərbaycan və Gürcüstan Xarici İşlər Nazirlərinin birgə bəyanatında bildirilir ki, Dağlıq Qarabağ, Abxaziya və Cənubi Osetiya regionlarında münaqişələrin həlli davamlı sülh yolu ilə universal formada tanınmış beynəlxalq hüquq norma və prinsipləri, eləcə də beynəlxalq təşkilatların müvafiq qətnamələri və qərarlarına uyğun olaraq mümkündür. Bəyanatda bütün qaçqın və məcburi köçkünlərin doğma yurdivalarına təhlükəsiz və ləyaqətli qaydışının zəruriliyi də vurğulanır. Tərəflər Cənub Qaz Dəhlizi çərçivəsində Xəzər regionundan Avropaya karbohidrogen ehtiyatlarının nəqlinə yönəlmiş enerji layihələrinə tam dəstəkdə ifadə ediblər. Bakı-Tiblisi-Qars dəmir yolunun istifadəyə verilməsinin hər üç ölkənin iqtisadi inkişafına töhfəsi və Asiya-Avropa arasında rəqabətə davamlı daşımaları asanlaşdıracağı qeyd edilib. Bu xətt vasitəsilə Trans-Xəzər Şərq-Qərb dəhlizindən sərnişin və yük daşımalarının artırılmasına dəstək verilməsi barədə razılıq əldə olunub. Bu formatda növbəti üç tərəfli görüş Gürcüstanda keçiriləcək. Sumqayıtda əllərində silah it ovuna çıxanlar, bu şəxslərin axtarışına başlanıldı. İndoneziyada Lion Air şirkətinə məxsus Boeing 737 MAX sərnişin təyyarəsinin qəzaya uğraması nəticəsində ölən 191 sərnişindən 6-sının meyidi aşkarlanıb, bu barədə aviya şirkət məlumat verib. Ekspertlərin ilkin mühazirələrinə əsasən qəzaya səbəb təyyarənin güclü hava axınına düşməsi olub. Liner havaya qalxdıqdan 13 dəqiqə sonra radarlardan itib qəza nəticəsində İndoneziya məxsus aviya şirkət artıq Boeing 737-lərin alışını dayandırıb. Lion Air şirkəti qəza nəticəsində ölən şəxslərin ailə üzvlərinə kompensasiya ödəmək məsələsi barədə qərar qəbul edib, təyyarənin qəzaya uğradığı bölgədə araşdırmalar davam edir. Türkiyə Respublikasının quruluşunun 95-ci il dönümünün qeyd olunduğu bu gündə İstanbulda dünyanın ən böyük hava limanlarından birinin açılışı olub. Aeroport ilkin mərhələdə 90 milyon sərnişinə xidmət göstərəcək. Hava limanı tam işə düşdükdən sonra isə bu say 200 milyon nəfərə çatacaq. Bu göstərici hazırda fəaliyyət göstərən Atlanta şəhərinin Hartsfield-Jackson aeroportunun göstəricisindən 2 dəfə çoxdur. Aeroporta ilk enən təyyarədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın təyyarəsi olub.
Türkiye'de 29 oktyabr Cumhuriyet Bayramı tədbirləri çərçivəsində İzmir'in Bayraqlı mahalında 6000 nəfərin iştirakı ilə flashmob keçilib. Flashmob iştirakçıları əvvəlcə Zeybək rəqsini oynayıblar. Təxminən 25 dəqiqə davam edən nümayişdə qırmızı və ağ köynəklilər deməli Türk bayrağı, daha sonra isə Mustafa Kemal Atatürk'ün portretini təsvir ediblər. Mustafa Kemal'i düşünüyorum. Yanmış, yıkılmış savaş meydanlarında destanlar yaratıyor cihanın görmediği. Allah deyiləmiş ki, mən heç vaxt xəstələndirilməsin, amma bəzən istər-istəməz azarlayırıq. Bir çox hallarda naxoşluğumuz özünü axşama doğru göstərməyə başlayır və gecə daha da şiddətlənir. Təbii ki, gecə vaxtı həkim tapma bəzən müşkül olduğu üçün səhərə qədər bir təhər dözmək məcburiyyətində qalırıq. Bu zaman ağrılarımızı yüngülləşdirmək üçün aptekə getməli olur. Gecə vaxtı isə bu səbəbdən növbəçi apteklər fəaliyyət göstərməlidir ki, birdən ki, məsələn, nəsə lazım oldu. Paytaxtda belə aptekləri tapmaq bir qədər asandır, ancaq rayonlarda bu cür aptek tapmaq gecə həkim tapmaqdan da problemli məsələyə çevrilir. Əməkdaşlarımız gecə yatmayaraq rayonların bu cür problemindən bizim üçün reportaj hazırlayıblar. Gəlin birgə baxaq. Bu vaxtı taksi ilə gəlmişəm, mənim aptek tapa bilmirəm, növbətçi aptek yoxdur, hamısı əksəriyyəti bağlıdır. Mahir Vəliyev bilsəydi ki, gecə saat 12-dən sonra adi bir ağrı kəsicini əlində çıraqla axtarmalı olacaq, ağrısını Türkiyə çarə ilə kəsmək üçün yollar fikirləşərdi. Çünki şəhərdə cəmi 1-2 aptek həqiqətən növbətçi kimi işləyir. Qalanları isə... Gecə saat təxminən 3.30 radələridir. Bu ərazidə 8-ə yaxın aptek fəaliyyət göstərir. 7-24 çalışan apteklərin xüsusi bir kiçik pəncərəsi olur. Həmin pəncərə bu apteklərin növbətçi kimi fəaliyyət göstərməyindən xəbər verir. Qarşısında dayandığımız aptek də belə apteklərdən olmasına baxmayaraq hazırda bağlıdır. Halbuki üzərində açıqdır yazılıb. Getmişik ki, dərmanlı o dejurlu apteklər ikisi bağlı olubdur. Gəlmişik səhətindən almışlar. Gecə bir lazım olubdur təcili, tapamamışıq. Yəni, bir neçə yerə getmişik, bağlı olub. Xəstə orada ləngiyir, özü burada ləngiyir, əlavə xərclər çəkir. Problem 24 saat işləməli olan apteklərin üzərində 7-24 yazısının olmamasından qaynaqlanır. Baxmayaraq ki, Səhiyyə Nazirliyinin apteklərin yaradılması və fəaliyyəti üzrə tələblərinə uyğun olaraq, apteklər iş rejimini əks etdirən lövhə ilə təmin olunmalıdır. 24 saat fəaliyyət göstərmək məqsədi ilə müvafiq lisensiya almış apteklər gecələr işləmirsə və yaxud da ki, fəaliyyət göstərmirsə, bu istehlakçıların hüquqlarının pozulması deməkdir. Və əgər vətəndaşlar bu barədə dövlət orqanlarına müraciət edərlərsə, həmin aptekləri dövlət tərəfindən müəyyən edilmiş miqdarda cərimələr gözləyir. Əczaçılıq fəaliyyəti haqqında qanunun 27-ci maddəsinə görə gecə vaxtı bayram və bazar günləri vətəndaşların dərman vasitələrinə tələbatını ödəmək məqsədi ilə apteklərin iş rejimi onların yerləşdiyi ərazinin icra hakimiyyəti orqanı ilə razılaşdırılmalıdır. 332 mindən artıq əhalisi olan Gəncədə isə 24 saat fasiləsiz xidmət göstərən məhdud sayda aptek var ki, onlar da yalnız mərkəzdə cəmləşib. Biz sivil bir cəmiyyətdə yaşayırıq və dünyanın heç bir sivil cəmiyyətində heyvanlara qarşı vəhşicəsinə rəftar olunmur. Çünki onlar Allahın yaratdığı sadəcə bir heyvandır. Bizim kimi şuurları yoxdur, heyvanı instiktlərlə hərəkət edirlər. Allah insana isə bu və başqa şeylər dərk etmək üçün şuur verib. Ancaq bəzi, bizim kimi iki ayaqlı və şuurlu insanların dörd ayaqlı, şuursuz heyvanlara qarşı heyvan kimi rəftar edəndə istər-istəməz beyində bir sual şübhə yaranır. Şuursuz canlı görəsən bunların hansıdır? Bunu boş-boşuna demirəm. Çünki növbəti sujetimizi izləyəndə sizdə də belə bir şübhə yaranacaq. Təsəvvür edin ki, küçə heyvanların sayının artmasına nəzarət etmək üçün, onların quduzlaşıb insanlara hücum etməməsi üçün dünyada kifayət qədər yollar var. Ancaq bu çıxış yollarından deyəsən hələ də xəbərsiz olanlar var. Yenə də küçə heyvanları güllələnməyə davam edirlər. Sumqayıtda bu günlərdə itlərin güllələnməsi ilə bağlı yayılan bir görüntü bunu deməyə əsas verir. Görüntülər heyvansevərlərin haqlı narazılığına səbəb olur. Yaxşısı, gəlin həmin görüntülərə birgə baxaq, ancaq qeyd edin ki, ürək zəif olanlar baxmasının ümumiyyətli məsləhət deyil. Bu görüntülər Sumqayıtda qeydə alınıb, başından güllələnən it son nəfəsini verir. Heyvansevərlər bu cür hadisələrlə mütəmadi olaraq qarşılaşdıqlarını deyirlər. Axırıncı hadisə Şərq Bazarı deyilən bir yerdə baş verib. Orada deməli bizim könüllü Lada Pinkova
hadisə yerində olub və çəkib o görüntüləri. Səhərsi gündə o itə yəni ki ölməmişdi, yaralı idi. Baxmayaraq ki baş nahiyəsinə güllə dəyib. Məsələ ilə əlaqədar Sumqayıt şəhər icra hakimiyyətinə müraciət etdi. Bildirildi ki, icra hakimiyyətinin itlərin tutulması, onların zərərsizləşdirilməsi və bu kimi məsələlərlə məşğul olan hər hansı bölməsi yoxdur. Qurum görüntülərin harada və nə vaxt çəkilməsi ilə bağlı araşdırmalara başlayıb. Təmizlik departamenti var. Onlar sadəcə olaraq müəyyən küçə itlərinin tutulması və poligona yerləşdirilməsi ilə məşğul ola bilərlər. Amma bu görüntülərlə bağlı mən deyə bilərəm ki, yəni bu görüntüləri biz müvafiq qurumlara da tapşırıq veriləcək ki, araşdırılsın görək nə məsələdir. Yəni bizim özümüzə bu maraqlıdır ki, yəni ki bu təxribatdırmı yoxsa nə məsələdir? Sahibsiz heyvanların öldürülməsi və işgəncə verilməsinə görə İnzibati Xətalar Məcəlləsində cəzalar nəzərdə tutulub. Həmçinin Azərbaycan ev heyvanlarının qorunması haqqında Avropa Konvensiyasına qoşulub. Qanunu pozanlar, inzibati xəta törədənlərin şəxsiyyəti müəyyən olunmalıdır. Daxili İşlər Nazirliyinin əməkdaşları protokol tərtib etməlidirlər və Ekologiya Nazirliyinə o protokolları göndərməlidirlər ki, Ekologiya Nazirliyi də cərimələri tətbiq etsin. Çünki İnzibati Xətalar Məcəlləsinin 274-cü maddəsi birbaşa Ekologiya Nazirliyinin nomenklaturasındadır. Görünən odur ki, bu istiqamətdə xeyli təbliğat işi aparılsa da, hələ də istənilən nəticəni əldə etmək olmayıb. Bakı şəhərində xüsusilə Aidiyə İctimai Birliyinin təşəbbüsü ilə bir neçə belə heyvan sığınacağı yaradılıb. Bu mərkəzlər əlacsız vəziyyətdə olan bəzi heyvanları yerləşdirməklə yanaşı, sahibsiz heyvanlarla bağlı problemin həllində əsas diqqətini sterilizasiya, xəstəliklərin qarşısının alınması, eləcə də himayə, məsuliyyətli heyvan sahibliyi və heyvanlara humanist yanaşmanın təşviqinə yönəlib. Nurlan Vilayətoğlu, Manaf Əzizli, Bakı. Məhəllə arasının daxili qaydaları. Maşınımızın pirodoku xarab olur. Bura girənlərin maşınları dağılır. Monitorda gördüyünüz və bu hadisə ilə məşğullaşan rusiyalı jurnalist intihar edib. İlkin məlumatlara görə NTV telekanalının müxbiri Nikita Razvojayev özünü 11-ci mərtəbədən ataraq qəsd edib özünə. Ölümündən əvvəl o, sosial şəbəkədəki səhifəsində valideynlərindən, keçmiş həyatı yoldaşından, dostlarından və həmkarlarından üzr istəyib. Jurnalist ötən il Moskvanın Qorki adına parkında canlı yayın zamanı desantçı tərəfindən döyülməsi ilə məşğullaşmışdı. Almaniya kansleri Angela Merkel Xristian Demokrat İttifaqının dekabrda keçiriləcək qurultayında partiya sədrliyinə namizədliyini irəli sürməyəcəyini bildirib. Hökumət başçısı bunu partiyasının rəhbərliyi ilə görüşdə deyib. Merkel Xristian Demokrat İttifaqına 18 ildir rəhbərliyə edib. Parlament seçkilərindən sonra Hesse-də yerli seçkilərdə məğlub olub. Angela Merkelin partiya sədrliyinə namizədliyini irəli sürməməsi həm də onun növbəti parlament seçkilərində iştirak etməməsi deməkdir. Xanım siyasətçi onu da deyib ki, 2021-ci ildə kanslerliyi fəaliyyətini başa vuracaq. Angela Merkelin açıqlaması qlobal maliyyə bazarında avronun ucuzlaşması ilə nəticələnib. İndi isə avtomobil sahibləri ekranlara yaxın əyləsinlər, çünki avtonaqliyyat vasitələri üçün yeni sistem hazırlanıb. Bu sistem avtomaşınlara quraşdırılmış xüsusi qurğular vasitəsilə idarə olunacaq. Yeni sistemin sürücülər üçün bir çox müsbət tərəfləri var. Əməkdaşlarımız həmin sistem barədə bizlər üçün ətraflı bir reportaj hazırlayıblar. Odur ki, kimin üçün maraqlıdırsa ekrana yaxın əyləşsin. Dükkan sahibləri diqqətli olsunlar. Avtomobillərə xüsusi qurğular yerləşdiriləcək. Bunun üçün hazırda lazımi işlər həyata keçirilir. Nəzərdə tutulan qurğu xüsusi avadanlıq və proqram təminatından ibarət olmaqla bir çox funksiyaları özündə cəmləşdirir. Avtomobillərə tətbiq ediləcək qurğu istənilən yol nəqliyyat hadisəsi zamanı sürücü və hadisənin yeri barədə məlumatları dərhal anında avtomatlaşdırılmış qaydada qəza mərkəzinə ötürəcək. Belə olan halda isə lazımi təxirə salınmaz xidmətin əməkdaşları hadisə yerinə daha tez çatma imkanı qazanacaq. Sürücülər sözü gedən qurğunun tətbiq olunmasını necə qiymətləndirirlər? Ümumiyyətlə, sistemin sükan sahibləri üçün nə kimi üstünlükləri ola bilər? Hadisə zamanı aradan çıxanlara, qaçanlara sərf eləməyəcək. Müsbət cəhəti də olar, mənfi cəhəti ki, hər bir qəzada gələcəksə, heç bir xəsarət yoxdursa, hava ilə yəni, ambulansın ora gəlməyinə ehtiyac olmaz da. Məncə, bəzi baxımdan yaxşıdır, bəzi baxımdan pisdir. Sürücülük hüququna olmayan, sürücülük hərəkətini, yol hərəkət qaydalarını bilməyən adamlar üçün sərf eləməyəcək.
Sözü gedən qurğu sükan sahibləri üçün əhəmiyyətli və bir o qədər də vacibdir. Lakin burada daha çox könüllülük prinsipi önəm daşıyır. Qonşu Rusiyada belə bir sistem var, məcburi deyil. Burada sadəcə yaxşı təbliğat aparılmalıdır, bunun faydalılığı insanlara izah olunmalıdır. Asan xidmətin layihəsi olan bu sistemin yaxın zamanlarda tətbiqinə başlanıla bilər. Vüsal Qaraca, Gündüz Məmmədov, Fərdəlizadə, Bakı. Əməkdaşlarımızın hazırladığı növbəti reportaj paytaxt ərazisində məhəllə daxili küçələrdə süni maniyələrlə bağlıdır. Yəni, bildiyimiz tramplinlərlə. Əslində, artıq hər kəs bu maniyələrin varlığı ilə barışıb. Amma məsələ ondadır ki, qanunvericilik avtomobil yollarındakı süni qabarıqları qadağandır. Bəs qanunun qadağan etdiyi bu maniyələr niyə sürücülərə mani olmaqda davam edir və ya bu maniyələrin əslində hansısa bədbəxt hadisəyə mani olması kimi vacib rolu varsa, niyə bu maniyələr qanunləşdirilmir? Əməkdaşımız Vüsal Qaraca bunu aydınlaşdırmağa çalışıb, gəlin görək, onda bu alınıbmı? Paytaxtın əksər küçələrində demək olar ki, bu cür süni qabarıqlar mövcuddur. Bu süni qabarıqların yollara kimlər tərəfindən vurulması isə naməlumdur. Bəzi sürücülər isə bu cür süni qabarıqların mütləq lazım olduğunu, bəziləri isə bu cür qabarıqların onlara maneə yaratdığını düşünürlər. Sizə hansısa maniyələr yaradır? Yox, nabarat yaxşıdır. Yolun xeyri yoxdur. Bir dənə ancaq maşınla ziyandır. Elə adam vardır ki, oturur, cavan uşaqdır, qazın belinə gedir. Ona görə məcburi dayandırma vasitəsi kimi yaxşı. 50 metrlik yerə 3 dənəsini qoyurlar, 2 dənəsini qoyurlar. Əlbəttə ki, yaradır. Maşınımızın periodiki xarab olur. Düzdü yoxsa yox? Amortizatoru xarab olur. Düzdü yoxsa yox? Sakinlər isə məhəllə daxili yollarda şütüyən avtomobillərin uşaqlar üçün böyük təhlükə olduğunu deyirlər. Bildirirlər ki, az yaşlıları təhlükədən qorumağın tək yolu belə süni maniyələrdir. Elə xüsus uşaqlara görə də, insanlara görə xeyri çoxdur. Ona görə bunu da elə sakinlərin tərəfindən qoyublar bu trampini ki, maşınlar yavaş gəlsinə kəsinlər buradakı. Təhlükəsizlik qorusunlar da burada, o nöqtəyi nəzərlə qoyublar bunu. Belə faktlarla bağlı Bakı Şəhər Baş Dövlət Yolu Polisi İdarəsinə də çoxsaylı müraciətlər edilir. Bakıda eləcə də Respublikamızın digər şəhərlərində bəzi küçə və prospektlərdə vətəndaşlar tərəfindən qanunsuz olaraq trampilin kimi başa düşdüyümüz süni qabarıqların quraşdırılması barədə Baş Dövlət Yolu Polisi İdarəsinə müxtəlif məlumatlar daxil olub. Qeyd etmək istəyirik ki, yol hərəkəti haqqında qanun və avtomobil yolları haqqında qanun bu cür süni qabarıqların qanunsuz olaraq quraşdırılmasının qadağan edir və Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 354.0.4 maddəsinə əsasən fiziki şəxslər 80 manatdan 100 manata qədər, vəzifəli şəxslər 400 manatdan 500 manata qədər, hüquqi şəxslər isə 3000 manatdan 4000 manata qədər cərimə olunurlar. Amma bəzi istisnalar da var. Bu cür süni qabarıqlar yalnız yol hərəkəti təhlükəsizlik komissiyasının vaxtı qərarı ilə 1.16.3 xəbərdarlıq yol nişanı quraşdırmaqla tətbiq oluna bilər. Qanun qadağan etsə də, yollardakı mənzərə uzun illərdir dəyişmir. Belə süni maniyələrdən təngə gələnlərin isə bir yolu var. Rastlaşdıqları faktlarla bağlı Bakı Şəhər Baş Dövlət Yolu Polisi İdarəsinə müraciət etmək. Vüsal Qaraca, Həsən Eltürk, Bakı. Kişilərin çoxunun bu haqlarından xəbəri belə yoxdur. Qanun hər bir ailə başçısına 10 günlük əlavə məzuniyyət nəzərdə tutur. Təfərrüatlar birazdan. Buraxılışımızı xaricdən mobil telefonlarımıza gələn zənglərlə bağlı hazırlanan sujetlə davam edirik. Yəqin bir çoxunuza belə zənglər gəlib. Təbii ki, xaricdə yaşayan dost tanışdan, qohum əqrabadan gələn zəngləri nəzərdə tutmuram. Tanımadığınız nömrələrdən gələn zənglərdən gedir söhbət. Bəzən bu zənglərə heç nə olmamış kimi, heç nədən şübhələnmədən cavab veririk və əvəzinə dəstəyin o başından xarici dildən bizdən nələrsə soruşulduğunu eşidirik. Əslində isə bu cür zənglərin əksəriyyəti dələduzların tələsidir. Balansımızdan pul qopartmaq tələsi. Əməkdaşlarımız bu cür zənglərin hardan edildiyini və nə qədər təhlükəli olmasını araşdırıblar. Bu cür tələyə düşməmək üçün yaxşısı ekrana yaxın əyləşin və diqqətiniz bizdə olsun.
Yəqin ki, bəziləriniz səhər telefonunuzu açanda sizə yad olan xarici ölkələrə aid nömrələrdən zəng gəldiyinin şahidi olmusunuz. Diqqətinizi cəlb edən nömrələrə təkrar zəng edərək maraqlandıqda isə artıq tələyə düşmüş olursunuz. Ay ərzində elə olur ki, 5-6 dəfə vızdır gəlir ya zəng olur. Zəng edirəm, yəni balansımdan nə qədər yüksək məbləğdə pullar çıxılır. Deyirlər ki, müəyyən bir vaxtda apar bir ofis hesabı göstər, bunlar bağlanacaq. Ofisləri də göstərmişəm, deyirlər belə bir şey biz eləyə bilmirik, nə bilim, bu gəlir belə hələ. Mobil telefona xarici ölkə nömrələri ilə zənglərin daxil olması adətən aktiv internet istifadəçilərində müşahidə olunur. Çünki belə şəxslər müxtəlif saytlarda qeydiyyatdan keçir. Bəzi şirkətlər saytlarda qeydiyyatdan keçənlərə öz məhsullarını satmaq məqsədi ilə zənglər edir. Qeydiyyatdan keçmişəm saytdan. Təsəvvür edin ki, bir həftə içində bəlkə də 100 min, bəlkə də çox olar, mənə zəng gəldi. Özdə bir saniyə içində başqa-başqa ölkələrdən, Amerika, Avstraliya, nə bilim, Kanada, ölkələrindən zəng gəlir. Adam da istər-istəməz baxanda telefona maraqlı gəlir ki, məsələn, Amerikadan zəng gəlir, açmaq istəyir. Açırsan, görürsən, eyni adamdır, cəlb eləmək istəyir həmin sayta. Bundan başqa, müxtəlif ölkələrdə işbazlıqla məşğul olan şəbəkələr də mövcuddur. Onlar xüsusi qruplar halında fəaliyyət göstərərək müxtəlif ölkələrin vətəndaşlarına qısa zənglər edir. Sonra onlar öz fırıldaqçı planlarını həyata keçirmiş olurlar. Server üzərindən qurulmuş şəbəkədir. İstədiyi, belə deyək, hakerlər var ki, həmin şəbəkəyə qoşula bilir. Həmin, məsələn, boş olan nömrə, qeydiyyatda olmayan nömrə ilə öz adlarına keçirib deyəndə ki, yəni özləri istifadə edə bilirlər həmin nömrədən və istədiyi adama zəng eləyə bilirlər. Məsələ ilə bağlı mobil operatorlarla əlaqə saxladıq. Qarşı tərəf belə zənglərin gəlməsi ilə bağlı müraciətlərin olduğunu bildirdi. Narahat edici zənglər gələrkən vətəndaş nömrəni qeyd etməli və mobil operatorlara zəng edərək prosesin araşdırılmasını tələb etməlidir. Səbəb nədir bu yad zənglərin gəlməklə? Bu hər hansı bir təhlükəyə yol aça bilərmi vətəndaşlar üçün? Siz nömrəni təqdim etsəz və hansı nömrədən zəng gəldiyini, narahat olunduğunu biz desəz, mən qeydiyyatı alarım, bizim müvafiq şöbə tərəfindən araşdırılır. Mobil operatorlar tərəfindən xarici ölkələrdən gələn zənglərin qadağan edilməsi mümkün deyil. Bu səbəbdən istifadəçi diqqətli olmalı və belə zənglərə əhəmiyyət verməməlidir. Əziz tamaşaçılar, yəqin bilirsiniz də analıq məzuniyyəti nədir və nə zaman verilir. Bəs yaxşı, atalıq məzuniyyəti. Bilirəm ki, çoxunuz bunu ilk dəfədir işdir. Bu da bildiyimiz analıq məzuniyyətinin atalıq analığıdır. Yəni, uşaq da olarkən ana ilə bərabər ata da məzuniyyətə çıxa bilər. Bəli, hətta əksər xarici ölkələrdə atalıq məzuniyyəti ilə bağlı sabit qaydalar var. Atalıq məzuniyyətin müddəti 14-26 həftə arası dəyişir, təbii ki, xaricdən söhbət gedir. Ödənişsiz icazə müddəti isə uşaq 3 yaşına çatana qədər uzadıla bilir. Bəzi ölkələrdə isə atalıq məzuniyyəti hətta məcburidir. Misal üçün, Norveçdə məcburi 14 həftəlik atalıq məzuniyyəti var. İndi bəzi atalar üzündə təbəssüm oturub mənə qulaq asır, beynində isə bir sual var. Bəs görəsən, bizdə niyə bu atalıq məzuniyyətindən yoxdur ki? Çıxın, biraz dincələrdim. Narahat olmayın, bizdə də var. Ancaq qanunvericilik buna icazə versə də 100% bilirəm ki, bizim atalar özlərinə bunu heç vaxt sıxışdırmazlar. Buna baxmayaraq, bu mövzunu sizlər üçün araşdırıb maraqlı bir reportaj hazırlamışıq. Gəlin, baxaq. Yox, bilmirəm. Heç, yəni, istəyərsinizmi qalmaq evdə ananın yerinə, yəni, əvəz eləyə bilərsiniz? Fikirləşməmişəm, heç, yəni, bilmirəm. Xəbəriniz var, yəni, ata da məzuniyyətə çıxa bilər uşaq olanda. Əlbəttə olur, nə olmuş? Ümumiyyətlə, xəbəriniz var? Yox. Gözləntilərimiz özünü doğrultdu. Çox az sayda kişinin atalıq məzuniyyətindən xəbəri var. Amma ölkədə nə imkanlar, həm də atalar məzuniyyətə çıxıb yeni doğulan körpəyə baxa bilər. Arvadları doğuşla əlaqədar məzuniyyətdə olan kişilərə 14 təqvim günü müddətində ödənişsiz məzuniyyət verilir. Bu halda da kişi müraciət eləməlidir işə götürənə. Bu halda ki, belə bir hal var və işə götürən ona bu məzuniyyəti mütləq verməlidir. 2 həftəlik atalıq məzuniyyəti bağlanan müqavilədən asılı olaraq ödənişsiz və ya ödənişli ola bilər. Lakin əsasən bu məzuniyyət atanın şəxsi maaşından hesablanır. Əsasən Azərbaycanda ailə institutunun başçısı ata sayılır və atanın qazancı adətən daha çox olur və həm də ki, Azərbaycanda biraz belə dərdim də, klassik ailə institutları qaldığına görə, nənələr də bu işə qoşulduğuna görə çox o atanın məzuniyyət götürməyinə ehtiyac olmur. Amma qanun o hüququ tanıyır və o imkanı da yaradır. Lakin atalara ayrılan bu məzuniyyət Nurudində desək, onların nə işinə, nə də cibinə yaramır. Elə bu səbəbdən atalıq məzuniyyətini seçənlərə rast gəlmək olmur. İndiki vaxtda məzuniyyət sözü
Yəni, ancaq analarla bağlıdır, analıq məzuniyyəti termini yaranıb. Və bir çox, dediyim, əvvəl də bunu dedim, atalar bunu özü üçün belə bir aşağılıq kompleksi hesab edir. Ona görə ki, dediyim şəkildə, cəmiyyətdə bu şəkildə tam fikir aydınlığı yoxdur, tam fikir formalaşmayıb. Əksər xarici ölkələrdə atalıq məzuniyyəti ilə bağlı sabit qaydalar var. Fransada 16 həftə olan ödənişli doğum icazəsi 3-cü uşaqdan sonra 26 həftəyə qədər uzadıla bilər. Almaniyada valideynlərə verilən ödənişli doğum icazəsi 14 həftədir. Ödənişsiz icazə müddəti isə həm ana, həm də ata üçün uşaq 3 yaşa çatana qədər uzadıla bilər. Norveçdə də 14 həftəlik olan atalıq məzuniyyəti məcburidir. Leyla Abbasova, Həmid Əhmədli, Bakı. Vaxtında bunu bilsəydim, indiyə kimi bir 3 dəfə atalıq məzuniyyətinə çıxa bilərdim. Nəysə. Sevdiyi üçün taxtacdan vazgeçdim. Yapon şahzadəsi xanım Ayako öz istəyi ilə şahzadə titulundan imtina edib və dənizçilik şirkətinin sadə bir əməkdaşı olan vətəndaş Kei Marioya ərə gedib. Yaponiyadakı imperiya qaydalarına görə şahzadə saray əhli ilə yox, sadə vətəndaşla ailə qurursa, o titulundan məhrum edilir. Buna baxmayaraq keçmiş saray üzvünə yüksək həyat şəraitini təmin etmək üçün ödəniş də edilir. Bu prinsiplə keçmiş şahzadə Ayako'ya 1 milyon dollar veriləcək. Bəli, 1 milyon dollar. Necə də olmasa axı şahzadə olub. Bu pulla isə o yeni həyat yoldaşı ilə zənnimcə necə deyək şahzadə olmasa da krallar kimi yaşaya biləcək. Və salam, hörmətli tamaşaçılar, ARB TV-nin efirində bu günə mənim təqdimatımda olan əsas xəbər buraxılışını izlədiniz. Sabah eyni vaxtda xəbərin dəyişməz ünvanında maraqlı xəbərlərimizlə yenidən görüşünüzə gələcəm. Odur ki, sizlərə krallar kimi həyat yaşamağı arzu edərək sabaha qədər sağollaşıram. Sağ olun, salamat qalın.